Aziz dostlar, bura Lənkəran rayonunun Alazafin kəndidir. Hidayət Ölməzin kəndi. Hidayət Ölməzin həyəti. Bu bizim gül ağacımızdır. İndi həyətdən qırağa da çıxaram inşallah. Alazafin kəndini sizə tam şəkildə göstərəcəm. Alazafin kəndi gözəl kəndir. Həqiqətən gözəl kəndir. Burada olanlar bilir. Bu kəndin yazı, yayı, payızı necə olur. Amma əfsuslar olsun ki, qışda mənim qədir bilən dostlarım, gözəl dostlarım təəssüf ki, qonağım olmayıblar. İnşallah elə bilirəm ki, bir vaxt gələcək, qış fəslində ürəyimdən keçən gözəl insanlar mənim qonağım olacaqlar. İndi bu bayrağını açım. Bəli, bura Alazafin kəndidir. Qocaman razdar ağacı. Bəli, həyətinə çıxmışam. Burada kəpər boyu gedirəm yavaş-yavaş Alazafin kəndinin füsunkar təbiətini, gözəlliklərini, onun qış həyat tərzini, belə deyək, onun qış dövrünü, qış həyatını sizlərə çəkib göstərəm. Bəli, bu heyva ağacıdır. Hələ də ağacda heyvalar qalıb. Yəni azdan çoxdan qalıb, demirəm. Yarısını külək tökdü, yarısı dərildi, yarısı da ağacdadır. Belə. Çünki ağac öz barını saxlayır. Bu atalar misalıdır. Bəli, Alazafin kəndi. Nə gözəl kənd, ay Allah, ay Allah, ay Allah. Alazafin kəndi çox gözəl kəndir, çox. Görürsünüz, bu Alazafin kəndinin necə deyirlər, belə deyək, mərkəzi. Hidayət Ölməzin yaşadığı ərazi. Bax, qarşınızda gördüyünüz bu dağ, bax, bu isə Astaranın dağlarıdır. Bəli, Alazafin kəndi. Eşq olsun Alazafinə, doğma kəndimizə. Mənə çox doğma, çox əziz. Çünki bu kəndin, əziz dostlar, mən hər qarışına, hər bucağına, hər addımına belə bələdəm. 58 yaşdayım artıq. Mən burada doğulmuşam. Uşaqlığım burada keçib. Bu daş üstündə oturardıq. Taş tuşlarla. Bu daşdır. Sadəcə üstünü qar örtüb. Söhbətləşərdik. Burada oynayardıq. Bax, Kövkən oyunu var. O Kövkən oyunun da bir neçə növü var. Onun da bir növü Talış dilində Palni adlanır. Bu aşağıda haman o torpaqda ovuq açardıq. Bir çuxur da belə deyək. Yəni vurduğumuz o Kövkən oyununda top kimi bir şey olur. Elə bir xokkey. Bizdə də o pıl deyirlər. O pıl gəlib gedib düz o qazdığımız çuxura düşəydi. Bax, aşağıdan gördüyünüz kimi o evin qabağından vurardıq. Düz gedərdi, düz gedərdi, düz yuxarıya. Bax, nə qədər yolu, haradasa bir 100 metr, 80 metr yol. Heyf uşaqlıq çağlarımızdan.
Ona görə kəndi unutmaq olmaz. Demək, belə bir qəzəl də var ki, qəzəlin birində deyilir ki, bir beytində şəhərin ehtiyacı ömrü boyu kənddə olur. Görürsünüz, bütün yəni şəhərdə satılan kənd məhsulları hamısı kənddə istehsal olunub şəhərə, bazara çıxarılır. Bax, kəndsiz heç kim özünü təsəvvür edə bilmir. Hamımızın çətin, rahat günləri olub. Bəli, Alazəpin kəndi Azərbaycanda məşhur bir kəndir. İlk öncə bu kənd mənimlə məşhurlaşdı. Mənim yazdığım əsərlərlə, mənim bu kəndə yazdığım şeirlərlə, bəstələtdirdiyim mahnılarla, musiqilərlə, yazdığım kitablarla və ondan sonra mənim şair, yazıcı dostlarım bu kəndə qonaq oldular. Musiqici dostlarım bu kəndə qonaq oldular. Bu kəndi tanıtdırdılar. Və ondan sonra da ruhu şad olsun bütün vətən şəhidlərimizin 44 günlük vətən müharibəsində bizim qonşumuz, evi də buradan görünür, şəhid Ragim Hadiyev yeganə şəhiddir bu kəndimizin. O da bu kənddə doğulmuşdu. Gözümüzün qabağında böyüyən uşaq idi. Allah ona da min rəhmət eyləsin, ruhu şad olsun. Bəli, o da bu kənddəndir və onun da hesabına bu kənd məşhurlaşdı. Artıq bu kəndi tanımayanlar bu kəndi tanıyırlar. Bəli, Alazəpin.